Rayon Mədəniyyət Sarayında baş tutan yubiley tədbirində şairin qələm dostları və rayon ictimaiyyəti iştirak edib. Çıxış edənlər şairin Azərbaycan ədəbiyyatında rolundan, əvəzsiz xidmətlərindən danışıblar. Bizim danımcılarımız da əslində bütövləşib bir sabiri əmələ gətirir. Yəni şairlər seviləndə daha çox yazır. Şairin müxtəlif zamanlarda nəşr olunan kitabları indi də oxucular tərəfindən maraqlı oxunur. Dərdimi oxusun ney, özümü sözə çevirdim, çıx qaranlıqdan, gəldi qürub və digər kitabları oxucuların rəğbətini qazanıb. Ömrünün bu çağında da yorulmadan çalışan Sabir Sərvan yeni şeirləri ilə oxucularını sevindirməyə davam edəcəyini deyir. Poeziya diqqət o dərəcədə gücüdür, ümumiyyətlə ədəbiyyatda o dərəcədə gücüdür. Amma görünür, nəsə varmış, sirri-sirri bir şey var ki, bu gecə mənim üçün çox gözəl keçdi. Gecədə şairin müxtəlif şeirləri, onun şeirlərinə yazılmış mahnılar səsləndirilib. Mən elə sabir ömrü arzulayıram Sabir müəllimə, Seyid Əzim ömrü arzulayıram, Nəsim ömrü arzulayıram, Xətai ömrü arzulayıram, Xəqani ömrü arzulayıram. Tədbir çərçivəsində yazıcı publisistin müdrik deyimləri və şeir toplusundan ibarət yeni kitab oxuculara təqdim olunub. Pərvanə Mustafayeva, Rəşad Aydın, Rahim İzzətoğlu, Ağsu.